Salam uşaqlar. Bugünkü videomuzla biz onluq kəsirlər nədir? Onluq kəsirlərin oxunuşu və yazılışını öyrənəcəyik. Gəlin başlayaq. Biz artıq böyük ədədi kiçik ədədə bölməyi bilirik. Necə ki, onu 5-ə böləndə 2 olduğunu və yaxud da 6-nı 3-ə böldüyümüzdə cavabı 2 ala bilirdik. Amma gəlin əksinə baxaq. İndi isə biz bu zamana qədər onu 5-ə bölməyi tam rahatlıqla bilirdik. Çünki onun son rəqəmi 0 olduğu üçün 5-ə bölündü. Ya 5-i 10-a bölsək nə edəcəyik? 5-i 10-a bölmək üçün növbədə gəlin kəsir şəklində yazaq. 10-da 5. Böləni aşağıda, bölməni yuxarıda yazırıq. Kəsir xəttinə çevirdikdə. Deməli, biz bu kəsiri ixtisar edə bilərik. Eləyək. Deməli, bu kəsiri ixtisar eləmək üçün ötürü nə edirik? Əbob 5 və 10-u tapırdıq. Əbob 5 və 10-un əbobu 5-dir. Yəni, ən böyük ortaq bölməni 5-dir. Onda biz kəsirin hər tərəfini 5-ə bölə bilərik. Ki, ən kiçik ədədə qədər ixtisar eləmiş olur. Məqsədimiz odur. Onun üçün əbəb tapdıq. 10-u 5-ə böldükdə 2, 5-i 5-ə böldükdə 1. Gördünüz, 2-də 1 aldıq. 2-də 1 o deməkdir ki, 1 tamın yarısı. 1 tamın yarı hissəsi 2-də 1-ə bərabərdir. Eyni zamanda 1 tamın yarısı 0.5-ə də bərabərdir. Yəni, bu gördüyünüz. Yəni, 0.5, 2-də 1. Yəni, niyə? Baxaq görək ki, bu dediyimiz 0.5 nədir? Bu kəsirlər, bu da kəsirdir və bu kəsirlərə onluq kəsirlər deyilir. Onluq kəsirlər tam isə vergül rəqəmlərdən istifadə olunur. Belə ki, 3 də 6-nın yarısı olduğu üçün, yəni 3 bölünsün 6, hər bir tərəfi 3-ə bölsək, cavabda 2-də 1 almış olur. Yenə 2-də 1 nədir? 0.5-ə bərabərdir. Və yaxud da bu şəkildə ədədlər görsək. Ya da bu gördüyümüz vergüllü ədədlərin hamısı onluq kəsir adlanır. Onluq kəsir məxrəci 10, 100, 1000 olan kəsirlərin vergülü yazılışıdır. Yəni, tək ki, burada 1000 yox, 10.000 ola bilərdi, 100.000 ola bilərdi və s. Yəni, məxrəci 1 və ya sıfırlardan ibarət olur. Gəlin buna nümunə yazaq. Məsələn, yazaq 5. Burada incə 0.5 yazmışıq. Məsələn, məxrəci 10 olan 10-da 5 və yaxud da məxrəci 100 olan 100-də 5 və yaxud da məxrəci 1000 olan 1000-də 5 yazıq. Gəlin, indi bunlar kəsir şəklində yazılıbdır. Biz nə öyrənirik? Onluq kəsirlər. Gəlin, bunu onluq kəsir şəklində yazaq. Onluq kəsir şəklində kəsirlər necə yazılır? Deməli, ilk növbədə yazaq 10-da 5. 10-da 5. Nə edirik? Görürük ki, burada bir tam varmı? Yoxdur. Yəni, 5-i 10-a düzgün kəsirdir və düzgün kəsirin qarşısında tam yoxdur. Burada 1 olsaydı 1 qeyd edərik. Tam olmadığı üçün tamın yerinə 0 yazılır və vergül qoyulur. Daha sonra, tamdan sonra ədədlərin sayı məxrəcdəki sıfırların sayı qədər. Burada məxrəcdəki sıfır neçədir? 1 dənə sıfır. Demək, 1 ədəd yazmalıyıq. 1 dənə ədəd yazmalıyıq, rəqəm yazmalıyıq. Bu da 5-in özü yazdıq. Daha sonra isə keçək 100-də 1. 100-də 1 yazılır. Yenə baxırıq, qarşısında tam yoxdur. Tam olmadığı üçün 0 qeyd edirik, yəni 0 tam. Tamı yazırıq, vergülü qoyuruq, sonra kəsir hissəni yazırıq. Tamla, burada vergül, tamla kəsir hissəni ayırmaq. 0 qoyduq, daha sonra baxırıq. Burada neçə dənə? 1, 2 dənə 0 var. Məxrəcdəki ədədin 2 dənə 0 olduğu üçün burada 2 dənə rəqəm yazmalıyıq. Mən götürüb 1 başa 5 yazsam, sonra 5 yazdım, olmadı. Niyə görə? Çünki 2 dənə 0 deyil. Nə edə bilərəm? Deməli, hər hansı bilmədiyim bir ədəd var burada və sonradan 5 yazılır. Bu bilmədiyim bir ədədin yerinə mən 0 yazıram. 0. Oldu. 1, 2. Eyni şəkildə bunu başqa rəqəmlərə də yerləşdiririk. Deməli, başlayaq. 0 tam 0-dır çünki. Başlayaq. 1, 2, 3. 3 dənədir. 3 rəqəmdirsə, deməli, burada da 3 rəqəmdən ibarət olmalı. 3 0-a görə. 1 dənə 0 yaza bilərəm, olmayan ədədin yerinə. 1 dənə 0 yazaram, olmayan ədədin yerinə. Və sonra 5 rəqəmi qeyd. Niyə? 3 rəqəmdən biri 5-dir. Yadımdadır. Mənə 2 dənə rəqəm lazımdır. Deməli, 2 dənə 0 yazacağam. Əgər yox burada ədəd olsaydı, ədəd 10.000-də 5 olsaydı, onda nə edirdik? 10.000-də 5 olduqda yenə tam hissəsi olmadı. Ya da tam yazaq burada. Gəlin. 2 tam 10.000-də 5. Bu zaman nə edirdik? 2 tam 10.000-də 5 olduğu üçün içini tamı qeyd edirik olduğu üçün. Daha sonra kəsir hissəyə keçirik. Kəsir hissəni nəzərə almaq üçün vergülü əlavə edirik. Daha sonra baxırıq. 1, 2, 3, 4. Məxrəcdəki ədədin 4 dənə 0 var. Onda 4 rəqəm yazmaq lazımdır. Mənim 1 rəqəmim var. Deməli, 3 dənə 0 yazın. 1, 2, 3. Ən sonda isə yuxarıdakı məxrəcdəki rəqəm qeyd edilir. Oldu. Gördüyünüz kimi 2 tam burada da və oxunuşu 2 tam 1000-də 5. 2 tam 1000-də 5 olduğu üçün 2 tam 1000-də 5 və yaxud da 1000-də 5 və yaxud da 100-də 5, 10-da 5 olduğu üçün 10-da 5, 1000-də 5 və yaxud başqa bir ədəd yazaq. Bu tək ədəd. İndi 25, 35 kimi ədədlər yaza bilərik 1000-də.
İndi məsəl üçün nümunə yazaq. 3 tam kəsr tapılacaq, məxrəci deyir. 3-dən bura düzgün kəsr olmalıdır. 3 tam düzgün olmaya da bilər kəsir. Burada 3 tam %25. Və yaxud da başqa bir nümunə yazaq. Düzgün olmayan kəsr şəklində və yaxud da düzgün olmayan kəsr yaza bilərik. Ona görə də düzgün olmayan kəsr şəklində məsəl üçün yenə də 215-dən yox, %215 yazdım. %215. Yəni hər bir kəsiri onluq kəsr şəklində yazaq. İlk növbədə nə edirik? Bu kəsrə baxaq. 3 tam. Biz dedik 3 tam olsa tamı yazırıq. Tamı kəsirdən ayıran hissəyə vergül atırıq. Vergül atdıq. Daha sonra isə bu hissəni çeviririk. Çevirəndə nə edirik? Baxırdıq. Rəqəmdən sonra, yəni vergüldən sonra sıfırların sayı qədər 1 və 2. 2 dənə sıfırım var. Deməli 2 rəqəm yazmalıyam. Baxırıq. Yuxarıda da 25. Yəni 2 dənə rəqəmim var. Deməli 25-in özünü qeyd edə bilərik. 3,25. İndi gələk baxaq düzgün olmayan kəsirdə göstərsək. Düzgün olmayan kəsirdə baxırıq. İlk növbədə %215. İlk növbədə bu kəsir belə bir kəsir gördükdə nə edirik? Bunu qarışıq ədədə getiririk. Qarışıq ədəd yəni tam və düzgün kəsirdən ibarət edirik. Bunun üçün də 215-i 100-ə bölməliyik və qalığı yuxarı 215-i 100-ə böldükdə 2 tam gəlir. Yəni 2 tərəfə 100 yerləşir, qeyd elədik. Daha sonra isə 100 məxrəcdə olduğu kimi qalır. Qalıq isə 15 alınır və həmin qalığı da yuxarı yazırıq. Bunu bilirik əvvəlki dəstəmizdə. İndi isə çevirə bilərik onluq kəsir. Onluq kəsirə çevirəndə nə edirik? Yenə 2 tam qeyd elədik. Tamı kəsirdən ayıran hissəyə vergül atırdıq. Daha sonra baxırdıq, məxrəcdəki sıfırların sayı 1, 2. Məxrəcdə 1, 2 sıfır var. Sonra yuxarıdakı ədədə baxırdıq, 2 rəqəmlidir. Deməli, 2 dənə sıfır varsa 2 rəqəmlidir, əlavə etməyə ehtiyac yoxdur. Ya da şey eləyə bilərik, başqa cür, məxrəcdəki rəqəmlərin sayını əlavə edək, 3 sıfır eləyək. Bayaqki ədədə yazaq. Deməli, nə yazdıq? 215. Nə bu şəkildə? 215 bölünsün 1000. Və yaxud 100 indi 1000. Gəlin indi 1000 çevirin. Bu düzgün olan kəsir olur. Deməli, ilk növbədə baxaq, nə elədik? Tam hissəm yoxdur burada və düzgün kəsirdir. Deməli, tam hissə çıxmayacaq. Ona görə tam hissəyə 0 yazırıq. Burada 0-a, 0-dan tam. Sonra vergül atırıq kəsir hissəsinə. Baxırıq rəqəmlərin sayı 1, 2, 3. Yenə olduğu kimi 3 olur, yazırıq. 3 dənə rəqəm olduğu üçün 215. Gəlin indi başa düşək. 215-i yenə qeyd edək. Sürət 215-dir. Bu səfər 1000 yox, 10.000. İndi 10.000-də 215-ə baxaq. 10.000-də 215-i nə edirik? Yəni tam hissə 0-dır. Baxırıq rəqəmlərin sayı 1, 2, 3, 4. 4 dənə 0 var. Mən 4 dənə rəqəm yazmalıyam. Yuxarıda isə 1, 2, 3. 3 dənə rəqəm var. Deməli bizə nə çatmır? 1 dənə 0 çatmır. Həmin 0 qeyd edirik. Daha sonra 215-i yazırıq. 115. Və oxunuşda 0 tam 0 olduğu üçün tam hissə. 0 tam 1000-də 215. 0 tam yox, 0 tam 10.000-də 215 isə 0 tam 1000-də 215. Bu şəkildə. İlk növbədə tam hissə oxunur. Daha sonra rəqəmlərin sayı qədər və yaxud da bu kəsiri görsəz, bu kəsir şəklində də oxuya bilərik. Gəlin ona bax. Bayaq kəsirlərin oxunuşunu dediyim, əslində o kəsirlərin oxunuşu o şəkildə oxunurdu. Necə? Baxırıq. İlk növbədə tam hissə oxunur. Daha sonra tam hissədən vergüldən sonra neçə dənə rəqəm var? Ona nəzərən 0. Məsəl üçün burada 5 vergüldən sonra 1 rəqəm var. Deməli 10. 0 tam 10-da 5 oxunur. 0 tam 10-da 5. Bu şəkil. Və ya da burada gördüyümüz kimi vergüldən sonra neçə rəqəm var? 1, 2. Deməli elə bir onluqdur ki, 2 dənə sıfırı var. Bu da 100 eləyir. Həmin ədəd 100-dür. Onda nə edirik? 0 tam %25 və rəqəmin özünü oxuyuruq. Yenə eyni şəkildə burada baxırıq. Tam 3-dür. Bu səfər tamımız 3-dür. Sonra rəqəmləri vergüldən sonra rəqəmlər 1, 2, 3. Hansı ədəddir ki, vergüldən sonra, yəni 3 rəqəm varsa, 3 dənə 0 var. Bu da 1000 ədədidir ki, 3 dənə 0 var. Ona görə onun oxunuşu ilk növbədə tam hissə oxunur. 3 tam 1000-də 215. Deməli nə edirik? İlk növbədə tam hissəni oxuyurduq. Daha sonra isə rəqəmlərin sayından hansı mərtəbəyə aid, yəni hansı sinifə aid olduğunu tapıb, o şəkildə həmin sinifi, sonra isə rəqəmin özünü deyirik. Biz sinif dedik. Mən sinif dedimsə, indi sual yaranır. Onda onluq kəsirlərin də mərtəbəsi sinifi vardırmı? Bəli, onluq kəsirlərin də mərtəbəsi vardır. Onlar 10-da birlər, 100-də birlər, 1000-də birlər adlanır. Gəlin baxın, nəyə əsasən bunlar mərtəbə adlanır? Biz necə ki, məsəl üçün 215 ədədini onluqlar mərtəbəsini, onluq mərtəbələrini cəm şəkildə yazsaq, necə yazırdıq? 2 vurulsun, baxırdıq. Nədir? 2 dənə 100-lük var. Yəni ondan sonra 2 dənə 0 var, 2 dənə rəqəm varsa 2 dənə 100-lük var. 2 vurulsun 100, 1 vurulsun 10, 1 vurulsun 5. Yəni 5 olduğu kimi yazaq. Bu mərtəbələrin cəm şəkildə yazırdıq. Yəni onluqlar təkliklər mərtəbəsi təkliklər mərtəbəsi, onluqlar mərtəbəsi, yüzlüklər mərtəbəsi. Eyni şəkildə onluq kəsirlərin də, yəni 0 tam 25-in də mərtəbəsi vardır. Burada gördüyünüz kimi bura
Burada gördüğünüz gibi 1 tam adlandırılırdı bizdə. Burada onda 1, onda 1 deyirdik. Bu 0 onda 1'ə aiddir. Yüzdə 1 nə deyirdik? 0 rəqəmlərin sayı qədər 0 əlavə 1 yazırdıq. Bu isə mində 1 idi. Yenə 0 tam, rəqəmlərin sayı 3'lü, biri yuxarıdadırsa 2 dənə 0, bir dənə də rəqəm əlavə edirik. Gördünüz? 10 tam, onda 1, yüzdə 1, mində 1. Bunlar onluq kəsrlərin mərtəbəsi adlanır. Yəni biz əgər götürüb 2 tam, yəni 2 tam götürüb yazsaq 35, 2 tam 35, 2 tam yüzdə 35 adlanır. 2,35 yazılır. Və oxunuşunda 2 dənə, yəni 2 dənə tamın üzərinə gəlirik, onluq mərtəbələrini cəmi şəkildə yazsaq. Burada görürsünüz, bunlar yüzlüklər mərtəbəsi, bu isə onluqlar mərtəbəsi adlanır. Yəni 3 vurulsun onda 1, üzərinə 5 vurulsun yüzdə 1 gəlir. Bu o deməkdir. Yəni 2 + 0 onda 3 + 0 tam yüzdə 5. Bu şəkildə. İşte bak mərtəbələrin arasında əlavə. Bunu üçüncü işini belə belə bir misal var. Mesela 4 tam mində 444 qeyd etdik. Bunu nə edirdik evdə? İlk növbədə tam hissəni qeyd edirdik. 4. Tam hissədən sonra kəsr hissə ilə ayırmaq üçün vergül atırdıq. Sonra baxırdıq məxrəcdəki onluğun çıxılarının sayı 3 dənədir. Deməli 3 rəqəm yazıram. Yuxarıdakı rəqəmə, yəni sürətdəki rəqəmlərə baxırdım. 3 rəqəmdən ibarətdir. Deməli 444-ü olduğu kimi qeyd edirik. İndi isə bayaq da dediyim kimi mərtəbələrin cəmi şəklində yaza bilərik bunu. Gəlin indi mərtəbələrin cəmi şəklində yazaq. Mərtəbələrin cəmi şəklində yazaq. Necə yazırdıq? 4 tam, 4-ün üzərinə gəlirik. Deməli, baxaq. 4-ün üzərinə gəldik. Burada nə görürük? Soldan sağa doğru irəliləyirik. Soldan sağa doğru. Bu nədir? Əgər bir rəqəm ibarətsə onluqlar mərtəbəsidir. Yəni 4 vurulsun 1 bölünsün 10-da 1. Üzərinə gəlirəm. İkinciyə baxıram. Bu nədir? 2 rəqəmdən ibarət olmuş olur. İkinci 4. Onda burada yazıyor. 4 vurulsun. Nə idi? Yüzdə 1. Sonra bir də sonuncu rəqəmə baxıram. Sonuncu 4 rəqəmi hansı mərtəbədə yerləşir? 3 rəqəmdən ibarət olduğu üçün mində 1-lər mərtəbəsində yerləşir. Mində 1 mərtəbəsində yerləşir. Vurulsun 4. Bu da belə alınır ki, 4 tam üzərinə gəlirik. 4 vurulsun 0 onda 1. Bu 0 onda 1 deməkdir. 4 vurulsun 0 onda 1. Sonra üzərinə gəlir. 4 vurulsun 0 tam yüzdə 1. Bir rəqəm əlavə edirəm. Sonra 4 vurulsun nə yazırdı? Mində 1-ə 0 tam 0 0 1. Bu da 3 rəqəmlər var. Burada nə görürük? Deməli, tam hissə gördüyünüz kimi tam hissə 4 vurulsun 0 onda 1, yəni 0 onda 4. 4 vurulsun 0 tam yüzdə 1, yəni 0 tam yüzdə 4. 0 tam yüzdə 4. 4 vurulsun mində 1, yəni 0 tam mində 4. Kəsiri natural ədədə vurduqda olduğu kimi vurulur, qeyd edilir. Rəqəmlər olduğu kimi vurulur və vergül olduğu yerdə yazılır. Gördüyünüz kimi hər bir mərtəbə 10 vahid kişilikdir. Yəni 4'ü 10'a böldükdə 0 onda 4 alırdıq. Sonra 0 onda 4'ü 10'a bölsək 0 tam yüzdə 4 almış oluruq. 0 tam yüzdə 4'ü 10'a bölsək 0 tam mində 4 almış oluruq. Deməli neymiş? Hər bir mərtəbə digərindən 10 dəfə azdır. 10'a bölünmüşdür. Yəni hər mərtəbəni 10 dəfə bölsəm, sonraki mərtəbəni almış olarıq. Ona görə də toplayanda fikir verdiniz. 0'dan normalda biz nə edirdik? Mərtəbəsinə görə, yəni onluqlar mərtəbəsinin ədədi təklər mərtəbəsindən topladıqda tərslik təklər mərtəbəsində qeyd olunurdu. 23 olduğu kimi yazılırdı. Onluqlar mərtəbəsi, təklər mərtəbəsi. Bunda da eyni şəkildə əgər biz 0 tam onda 4'ün üzərinə 0 tam yüzdə 4 gəliriksə, nə edirdik? Tam hissələr qalırdı. Olduğu kimi hissələri toplayırdı. Burada bir 0, görünməz bir 0 qoyaq. 4 edir. 0 tam, amma oxunanda yeni rəqəmlərin sayı ilə %44 oxunur. Uşaqlar, bugünkü dərsimizdə biz onluq kəsrləri, oxunuşunu, yazılışını və müqayisəsini 5-ci sinif səviyyəsində öyrəndik. Ümidvaram dərs sizə öyrədici və maraqlı şəkildə oldu. Əlimdən gəldiyincə dərslərimiz, slaydlarımız sizin üçün daha maraqlı şəkildə gətirmək istəyirəm. Və əgər əlavə fikirləriniz, tövsiyələriniz varsa, yenə də yorum hissəsinə qeyd edə bilərsiniz. Mən bunu nəzərə alacağam. Sağ olun.